Soyel Parfümün baş sponsorluğu, patronun hususi sponsorluğu ile Qara Qura İşlər başladı. Bilirsən nə istəyirəm? Bir dənə sağ salamat bu Surxayın pulunu verək. Ondan sonra bir dənə arzum var. Çoxlu pulum olsun. Adəmin arxasında durum. Adəm desin ki, mənim belə imkanlı atam var. Mənə güvənib, atasına güvənib, dərsdən qaçsın. Nə olur, atasına güvənsin, camatın qızına söz atsın. Yoldan keçənlərə narahatçılıq yaratsın. Bir problemli uşaq olmağını istəyirəm. Bir dəli dolu problemli uşaq olsun. Mənə güvənsin də. Qulağısı Nuru, eşitsə məni. Məncə, Adəm səndən tərbiyə almasa yaxşıdır. Niyə? Qoy onun tərbiyəsi ilə sona məşğul olsun. Niyə? O səndən tərbiyə alsa, böyüsə, məsələn, o uşağın axırı yaxşı olmayacaq. Ona dəymə. Yox, ya, duyğun olsun. Mən ata kimi nəsə gün ağlamalıyam. Da, Adəm, mən pul qazansam, başa düşsən, istər-istəməz Adəmin yaralı bağlamağına bint bağlayaram. Hələ bir dənə xeyrim dəyməyib, Adəmə. Mən də istəyirəm də. Atalıq şansına istifadə edirəm. Həyata biz bir dəfə gəlirik, ikinci şansımız yoxdur. Heç kim həyata dubara gəlmir. Mən bir ata kimi istəyirəm ki, günahlıyım, Adəmin yanında olum, atalıq kimi bu məsuliyyət növdəsində gəlmək istəyirəm. Dubara, hə? Dubardan sonra heç nə eşitmədim, Miri. Ay, Miri, sən nə duyğusuz adamsan. Həmin burada atalıqdan danışıram. Ay, sən bəddi, sən Leyli və Məcnunda Leyli ilə Məcnun qırağa qoyub vəyə ağlayan adamsan. Bir iki sinir sistemlərini yoxlatdı. Bu nə səsdir başına çıx? Bildiyin Qobustan qayasına dönübsən. Bir gözünü yoxladı. Ha, neyinim? Sən elə düşmüsən üstümə. Adama təsir edir də. Bir də ki, Surxay baş qoyub adamda. Ara heyifdirdi, teatr. Bizim günümüzə bax. O buydu, o obrazları oynayan adam, indi gəlib buna bax. Utanıram özümdən. Yenə teatrda işləyəndə səhnədən sonra bir pomidor yumurtadan zaddan yiyirdik. Nəmi, iş ondaydı. Nə şişirdirsən, nə danışsın? Oynadığın tamaşıya görə camat pomidor yumurta tolur üstünə. Tamaşıdan sonra gəyib bufetdə qızardıb yiyirdik dənə. Həyat idi o, yaşayışın. Səhv gəldi, tipika gedir, gəl o küsək. Sən arvona girişəcəm. Nuru, qutar da. Da zibilə salma da bizi də. Oo, sən yaxınlığı verəndir. Mən aradım. Qəşək qızın, heç araz mı rəqqabı giyinirsən? Sola bax, ya. Ayağımı görməmsən ki? Gördün? Yox. Göstərərsiniz. Görmək istəyirsən. Bu da təmbəl eləmir, göstərir. Tuda bıraqmış. Dursan bax, dursan bax. Sən saat neçədir bunun yoxa barda? Nuru, Nuru. Kimdir? Bu nə vaxtı yatmaqdır? Surxan mənim gərizimdə. Miri, sən ilə buna girişəcəm. Qutar, bir dəqiqə bundan qabaq gedişmişdin də. Axırı təbii ilə qutar, qutar. Qutar, Surxan məlimdən gəlir. Salam eləyəcəm, Surxan məlim. Tamam. Düdük yığın, ağa. Biz də Nuru ilə Miri. Şad olduq, tanışdıq. Zarafatın pocuza gəldi. Bu nə səssiz şirləkdə? Sən nə yoxşadın, Nuru? Nə yapsın? Səs çıxartma, güllələr var. Bak ona. İnme. Nuru.
Şapıltını içtim. Bak, Fransızca'da o ışık sesten surat doğru ha. Bak, o izinli bende aydınlandı. O ildırımı görürüz, sonra ses çağır ha. O buymuş. Bak, indi o bu şillerim, ben o otur... Ben sana bir şey diyeyim. Sen benim aydınlanmamda çok hizmetim var. Birazdan elimi işleyeceğim. Teşekkür ederim size, Surhan Hanım. Herkes korkuyordu, var olsun. He, düdüyler. Mənə pul gələcək. Aha. Amma mən götürə bilmərəm. Çünki izləyirəm. Bax, bunlar da götürə bilməzlər. Bunlar da izləyirlər. Ona görə gedib pulu götürürsünüz, saxlayırsınız. Mən gələndə götürürsünüz mənə. Nə qədər? 300 min. 300 min. Rupi? TC? 300 min dollar. Eğer bunu mənə sağ salamat gətirməsəz, sizi 300 min yerə doğrayıb küləyə verəcəm. Aha. Dübarə deməyəcəm. Dübarə? Pulları çatdırın. Yoxsa Surxan sizi küləyə vermə mərasimində. Şəxsən özüm də iştirak eləyəcəm. Vay da! Bir çamadan pul. 30 başka pul. 300 bin dolar. 510 bin manat. Diyelim 51 milyon tane kapı. Halal olsun sana. Çosaye Emir'in şampiyon. Halal olsun direştin. Akrem kimi gittin sen galip geldin. Ya kadar denir de. Sen de bir gözün götürmür beni. Sen gelirsen ben de gelirim de. Ama tez bağladın ama sana bunun çekisini de diyerdim neyse kilo oldu. Ay da sürt yana ne kemere. Bana bakın Nuru. Biz niye bu pulu bu işe bankada yemeği aparan adamlar kimi elimize tutup aparırız? Ay Surxan müəllim dedi ki, elin cəmaat bilməsin. Ana bu dəqiqə hamı elə bilir ki, o sumkada tutmuş mayka aparıq. Mən ona görə dedim ki, diqqət cəlb eləmək üçün, cəmaat hiss eləmək üçün hamı kimi geyinir də, kabboy paltarını geyinir, kim bir başa düşməsin.
istəyirəm, Nuru. Kaş bu pul var ha, hamısı bizim olaydı. İnan, gedərdim Mustafa Gilə, canımsın, atardım 2-3 tənə paskonun qabağına. Bax, yardım ona, qızımdan çıxanı demək. Bax, ağzını yüzünü söyərdim onun, təqqir eləyərdim. Atardım sonra bu paskalardan onun qabağına, lal eləyərdim onu, amma heyf də. Kaş olaydı da, o pul bizim olsaydı, ilkişim gedərdim. Barışardım son aynan, ailəm bərpə eləyərdim, xoşbəxt ailə yaşayardım əvvəlki. Sonra da götürərdim evdəşlərdə, gələrdim sizə. Gedərdik sənin qaynatanı təqqir eləyərdim, dişimin dibindən çıxan deyərdim. Ulaq, sən mənim qaynatamı niyə təqqir eləsən, mövzum edirəm də? Məsələ qoşulmasın, yox, yox, belə iş nəyimə lazımdır. Belə pul bizim deyil, Surxayındır, yellənmə. Ona bir şey olsa Surxay bizi yoxa çıxardacaq, ehtiyatda ol. Nə oldu? Haycan sonra. Ata, mənəm, mama nənəndən gizlin yığmışam səni. Atan, nə gizlin yığırsın? Ha, rahat yığırsan məni. Nənəm dedə o zatı qırığından çox danışmır. Mən də böyüyəndə sənin kimi yaşlı zatı qırığı olmaq istəyirəm. Narahat olma, genetik də olacaqsan. Sən bir dənə telefon mamana ver. Hə, mama, atamdır, atamla danışıram. Aydan, atan yığmışsan. Alo, hə, Nuru. Ay, sonra. O nə sözdür, anan zatı qırıq deyir mənim haqqımda, öz uşağın yanında. Zatı qırıq onun qardaşlardır, qardaşlarının oğlanlarıdır. Mən başıma atıra biri. Bir oğlan bir qızı sevir. Bütün ailəsi, qohumları mani olmaq istəsə də, qız sevgisinə görə hamısına qarşı çıxır və oğluna qoşulub qaçır. Sonra da o oğlan onu bir uşaqla yarı yolda qoyur, hamının yanında baş aşağı eləyir. O oğlan nə olur? Zatı qırıqdır, şərəfsizdir, alçaqdır. Marşada gedəndə uşağa yoğurtsa dala, yəni, uşağın yeməyinə fikir var. Oldu. Pul lazımdır. Alo. Pul lazımdır. Ha, pul var, narahat olma, varımdır. Nuru, səndən soruşmuram, Adəmə pul lazımdır. Həkimə getmişdi, burnunda ət var, əməliyyata girməlidir. Mən niyə xəbərim yoxdur, mən niyə bilmirəm ki? Sən nədən xəbərin olur ki? Verdiyi cavaba bax da. Həmişəki kimi. Özüm bir yolunu taparam, sağ ol. Ay, nə olub, nə məsələdir bu qədər danışdınız? Adam əməliyyat olunmalıdır, pul lazımdır, mən də belə səhralıq da. Qulası, burdan götürək, işi aşırır, sonra üstünü düzəldərik də, Surxaya qaytarırdan. Başın xarabdır, Surxay, burdan puldan əziyorsa qulağımızı qırarı, puldan qırsa qolumuzu qırarı. Adəmə əmisinin qolu da, qulağı da, hər şey qurbandı. Mənim oğluma gəlir bunu eləyərsən. Əlbəttə ki. Gəsən qucaqlayayım. Gəl. Gözüb dənə, bir dən qucaqlayayım da. Lazım, mən qucaqlayıram da, gözlə. Mən sən dedim də, qucaqlayayım. Gəl, sən mən qucaqla, qucaqla. Halal olsun, sən qucaqladın mən. Qoy, duyğumu yaşayayım da, nə? Nə, əlbim, mənim əlimizdə nə keçir sənə? Duyğusuz, Nə olacaq ki, mən... Yox, sən qal Bu kimdir? Nə mırılırsan, qaynanam da. Keçmişidir, keçmişdə normal olub, gələcək psikiyatrdır da. Bilsən nə deyirəm? Gələ bu geyimdə bura gəlməzdik. Geyim vaxtıdır. Bu evdə çox xatirələrim olub. Nədir? Deyirəm, bu evdə çox xatirələrim olub. Ev boşdur? Xatirələrimi deyirəm, çox olub bu evdə. Nə deyirsən, eşidəmirəm, xatirə ilə nə qayrımsan burdan? Xatirə ağlasın sən, sən nə duyğusuz adamsan. Evə qarşı bütün hissimi, həvəsimi öldürdün. Karsan sən, duyğumu öldürür. Dilimin altında mızıldı, sən nə bilim. Əziyyət çəkdiniz. Çox sağ olun. Deyir, çox sağ olun. Eşidim. Ata! Aslan parçası! Nətər sonra oğlum, canım oğlum. Cana vardı da, cana vardı da. Dəlini qaldır, onu gələm. Pisikdir məmini. Nətər sonra, neyini sən? Yaxşıyam, ata. Mənim güclü atam. Mənim bayaboy atam. Mənim zatı qırıq atam. Adəm, sakit ol.
Yok, adam iğnesin sen. O anam var ha. Üf, neye gelmişsin? Gəlin bacı, Adəmin əməliyyatına nə qədər pul lazımdır? Nə əməliyyat? Adəm, sən keç otağa 5 dəqiqədən sonra qayıdarsan. Atan görmək istəyirəm axı. Adəm, keç otağa 5 dəqiqədən sonra qayıdarsan. Röpşəcək herhalde, elə bilmirəm. Həkkiz işin danıcı, mən danıcıqda bu mənə həbəsi gətirmək, elə bunu. Şirəli, yox, gizirlədim ədərim biraz. Gəlin bazı, gəlin açıq danışaq. Nə qədər pul lazımdır? Malicə ilə bir yerdə 2500 manat. Ana? 2500? Aa, sən səhərdən elə oyun çıxarsan, mən də deyirəm, bu dəqiqə. 2500. Ana, 1500 dollar. 2550 manat. Nuru, çox sağ ol. Nuru? Pulu mən qoydum stola. Xeyirsiz kürəkə! Ay, yox, ay. Damazlıq ər! Necəsin? Qaynanam, mən qadına şiddətə qarşıyam. Amma məni vadar eləmə, burada şiddət göstərim. Sən mənə ancaq xidmət göstərə bilərsən, başa düşdün? Əvvəl mənə olan borclarımı qaytar, sonra kişilənə, atsız kabboy. Gördün sana, gördüm. Sonra yanda mənə deyir. Nə deyir ha bu? Çox üzr istəyirəm. Bu nə təhqir eləməkdir ya? Bu nə ailə ortamıdır? Bu nə danışıqdır? A, bu insana gün verib işıq vermirsiniz. Bu qədər adamı təhqir eləmək olar. A, Nuru, bu nə deməkdir? Da uşağın yanında söz qalmadı ki, buna deməyəsiniz. Alçaq dediniz, şərəfsiz dediniz, zartı qırıq dediniz, tıvar dediniz. Da bunu pol əskisi eləmək. Ay, yaxşı, da pol əskisi bununla yaxşı. Ay, sonra yanda nə? Ay, qızmışdırsan ki, eləmək. Ha, sən nə qədər pul verməsən buna? Ay, nəsə, başımı bıraqdın, söhbətim. Bizə nə var? Da belə olmaz, ey. Nə qədər pul verməli sizə? Gedim, siyahını gətiriyorum. Yo, ehtiyac yoxdur, qızışma. Ehtiyac yoxdur, Mir, mən sənə söz verim, qızışma. Ehtiyac yoxdur, heç nə, ehtiyac yoxdur. Aa, nə qədər pul verməlisən, onu dinən də. Sən mənə biz rəqəmi dinən, görün nə qədər pul... Bu qədər sözü niyə sən götürsən, sən harada qalırsan, kinin. Nə qədər pul verməlisən sizə? Ay, balam, gedim, gətirim də siyahını. Aa, ehtiyac yoxdur, ehtiyac yoxdur, qızışma da, kirləşmə, qızışma. Siyah gəlsin. Adamın qaynanasına 148 min borcu olar. Sən nə tar adam sana? Həki də evini satıb yemişəm. Mənəm lan. Bəs yaxşı, bunu indi deyərlər. Mən orada demək istəyirdim də, sən coşdun da, siyahını istəyirdin. Deyirdim, Aymir, dilini düz qoy da. Sən niyə coşsan ki? Sən coşmağına görə, niyə biz 148 min ziyana düşməliyik, Miri? Sakitləş də. Bir dəqiqə deyəni. Mənim coşmağımın bura nə daxili var? Bu 148 min mənim coşmağıma görə olub. Ay, satımıza yemisən, hələ danışmağa dilin də var. Yaxşı, bunlar... Bu 148 min hara getdi? Yığılmağa. Nə yığılmağa? Narana yığdırmışam da o pulla. O tido saçımlandır, nandan saçına kimi. Hər şey adam baxandan narıya. Ağzının suya xərdir. Halal xoşuq olsun nara, halal xoşuq olsun. Heç nə demirəm sənə, ayındır. O naranın yığırma kibirləri var ha. O girsin sənin, bax, gözünə. Amma sənə bir şey deyim ha. Nuri, onun... Onun o baxışları, onun o dodaqları, onun o saçları, onun o bədəni, onun o hündür. Hərəkətə çıxdıq, ha! Başın qasıbə nara elə qızlardan deyil, ağıllı ol, Nə olsun, ərəbə qoşuldu, qaçdı. Nara, o ərəb olma, sizin başıdın narayına xoşbaq həyat yaşayırdım. Amma yaşayır da ərəb, ərəb, aynə qismət də ərəb idi o. Xərci mən çəkdim istirahat ərəb elə də, belə şey. Şimdi... Aydan zəyəm vurur. Aycan ürəyim. Miri, sən nə kişisən? Mənə baxı, deyəsən danışığımızı eşitdi. Narov söhbətini eşitdi?
necə ürəyim? Mən səni nə qədər gözləməliyəm, hə? Adam mənə deyir ki, dostumun oğlu var, otur ondan bir çay iç. Sən ki, indi 5-10 manat yalandan da olsa pul tapıb, özünü ona göstərə bilməzsən ki, qız mənimdir, biraz gözlə. Ürəyim, pul sənin eşyəyin. Bu dəqiqə yarıram sizə. Nur baba, görüşməyəm. Hara gəlsən? Nuru, məni saxlama. Aydan əldən gedir, Nuru. Aydan əldən, ərəblər apardı onda. Səhnədən düşüb bu paltarda niyə gəlmi sənə bura? Hı? Sənin Nuruya yazığın gəlməyir. Hə? Hə? Sənə deməmişdim sənin ayağın bir də bura dəysə. Hı hı. Nurunu maşının dalına bağlayıb Bakının tozunu alacağım. Hə? Hə? Deməmişdim sənin ayağın bir də bura dəysə. Nurunu ağazdan baş aşağı asıb. Başın qırxacağım. Vay. Hə? Şivabraya bağlayıb evin tozunu alacağım. Alçaldacağım, təhqir eləyəcəm. Ha, mən nə edəmsəm, qardaş, bu niyə mənə soruqdur? Mən nə edəmsəm ki, qadan alaram? Ay ata, ay ata, yox, yox. Miri sənə başqa söz demək istəyir. Başqa sözü var sənə. Qulaqasın da mənə. İmkan vermir sizə. Bu gəlişimizin səbəbini deyək də. Açığı, mən bura bir dənə təkliflə bağlı gəlmişəm. Asıqı biraz əldə pul var. Dedim, nəsə bir iş görürsünüzsə, bir nəsə bir maddi dəstəyə ehtiyacınız olar. Yəni, pul bıraxaq da, pul bıraxaq. Şey eləyək. Aya. Ayıf çatır. Sənin mənlə şəriş işləməyə pulun çatar. Hə? Nəzəri? Bu saat əlimdə xırda 90-95 minli iş var. Hı. Hardan da əsəndə pul? Hə? Sən acından gün orta duran adamsan. Siqaret çəkirsən ki, acdığın iyi adamı vurmasın. Sevdiyin qızı ala bilmirsən, isə. Dur, rədd olay burdan, şərəfsiz düdük. Düdük? Abi, nə qədər ayırmışsan mənim, hara getdin çıxdın, qızışan, hara gev çıxırsan. Bir nə qədər ayırma, sənə problem pul deyil. 90 min pul lazımıyor, 100 min verir, baş getdi məndə. Ha, 90 min deyə saxla bunu. Yox, yox, dağımsın, yox. 100 min deyə buna qalanı qalsın, gözlə. Ala, sən say. Vaxt gedir, say. Ala, saysın. Say. Nuru, biz öldük. Cəhənnəm ölə ya. Görmüşsən, aydaşın yanında sən alçaldıb təqqir eləyir. Qanıma toxundu ya. Həzir, sən dedin, ya, adama görə... Qolum qıçan qurbandı. Mən də sənə görə canımdan keçərəm, səni küsusla tapmamışım, gəl sən qucaqlayım. Qoy bir dənə bu qucaqlayım, bir dənə. Saxan, mən qucaqlayıram, bən. Minərə, bən səni, minərə, bu, ağırlı ol, ha. Duyğusuz. İmkan vermirsən ki. Yəni, demək istəyirəm ki, o pulla nəsə bir dənə biznes edərdik, nəsə bir şey düz qoşardıq, oradan Surxayın da o xəcdədiyimiz pulunu qaytarardıq da. Macəkarsa, ha? Mən də deyəm, macər. Aydandı. Cəhə, mikrofonu qoçur, nədir? Dolanışıq nəyir? Aycan aydaşım. Miri, atam deyir o iş batdı, Emiriyə denən başqa iş var, girmək istəyir. Bu nə danışır, ha? Aydaş, heç biz sizin evdən sanı 5 dəqiqə dör... Necə yəni, pul batdı? Nə danışsan, ürəyim? Ay, ana. Atamdan işçisi ondan bahalı telefonu aldı deyə, onu da komandasında işdən qovdu. O qurulan şirkət də dağıldı, pul da batdı. Nuru, bu nə danış... Aydaş, ürəyim, biz sizin həyətdən çıxanı uzağı 5 dəqiqə olar. Bu şirkət nə vaxt quruldu, nə vaxt dağıldı, sənin atan xəstədir. Hə, böyrəyində daş var. Amma salacaqlar da. Bir dəqiqə, sən haradan bildin? Gözünün altı qaralıb, hə? Danışarıq ürəyim.
Nuru, mən içməliyəm. Başın qatvı, içmək vaxtı. Problem əll eləməliyik. Surxaydı, nə deyim? Atma bir. Atma bir. Eşsən, içməliyik, amma ikimiz təkcə yox da. Necə yəni? 250 min batırmamışıq, onsuz da Surxay bizi öldürəcək. 251 min olsa nə eləyəcək ki? Ona görə də istəyirəm 1 min batıq şuluqlıq eləyək. Stres çıxardaq, o sizə görə ayağımız. Yaxşı. Nə deyirsən? Yüngülləşdi ya, dur getdik. Dur getdik. Zamanın həyatında oturmuş hala gəl. Belə xoşbaxt olmamışsın. İnan sevincimin həddi hüdudu yoxdur, Nuru. Mənə bax. Bəs yaxşı, hara gedirik? Qız tapmağa. Şuluqluğum tutub da gedirik qız tapmağa. Nuru! Qız tapmağa. Mənə bax. Deyirəm, görəsən, tez bazar bir dənə yerdə tapma olar. Qulansı. Həm də bu maşını da vaxtında biraz da aparıb maşını da vaxtında qaytarardıq. Əqqəti axtarsan, yerdən tapasan. Ə, qız deyil, bunu biraz cəhd eləmək lazım, biraz araşdırmaq lazım, tapacaq da, narahat olma, mənim idi. Tapacaq. Ay, oğlan idi, oğlan idi, oğlan idi, baxma tələbə, baxma bə. Bir də sağdan ged. Mənə bax, Miri, buna bax, Miri. 2 dənə yerdən qız tapdım, buna bax. Miri. Ə, Miri sənsən, Nuru mənə. Ə, sən öl. Bunlara görə mən adımı da dəyişirəm. Miri, biraz yavaş sürdü, hə? Sözünüzü saxladım, sağ olun. Başla, başla, başla. Nəsə bunlar elə bir üz gözünü turşutdu. Ona bax. Hələ bilə bana naz edirlər, ha? O mənlikdir. Aha! Niyə qızlar narahat edirsən? Əcılab! Aşılıq, sizi narahat elədi, gözəl xanımlar. Ah, mən niyə döyürsən dollardan? Onsuz da stresdəyəm, mən niyə puldan döyürsən sən? Uşağı niyə vurursunuz? Göz yaranıb baxmaq üçün də. Belə də ki, gözələ baxmaq səvabdır. Ulan, kimlərlə bax, nə maraqlı fantaziyamız var. Bildik, niyə səni vururam? Yox, bilmədim. Niyə mən döyürsən, niyə döyürsən də qızların qabağına, niyə döyürsən mən? Xanımlar, siz... Gedin, işinizlə məşğul olun. Mən onsuz da əsəbiyyəm. Səndən söhbət edəcəm. Sür! Bir də qədər, axar, dayan, ara, qovursan qızları. Bilmədin, niyə pullasan vururam? Yox, bilmədim. Sən mən niyə döyürsən pullan? Niyə döyürsən? Sən nəsə açıq qırıq odunsan? Bir üçün söhbət edin, yox. Ay, ölürəm də mən agresiv oğlanlar üçün. Mən də ölürəm də agresiv oğlanlar üçün olan qızlar üçün. Mən belə baxıram, sizlə mənim çox ortaq nöqtələrim var. Nə qədər? Onu oturun, söhbət eləsin, tədlidə gizir çox. Rafiqanız da dostumla. Nə deyirsək, biri? Nə deyirsək, ay biri? Düz demirəm biri, düz demirəm biri. Yox, o hələ bilmə olmaz. Mən niyə dursan? Mən niyə dursan pulla, ha? Mən niyə vurdun? Nə qışqırsak, nə sürt adamsan sən? Bəsdir də, işin olmasın falanla. Həyəcanlıdır da. Oyda, tüpürüm Nurunun üzünə. Bu nə idi, ha? İnan, xanım, o çimdikdən birini də mənim yanağımdan götürsəz, Nurunu ən pis vəziyyətdə satıb qaçaram. Belə istalanda mən özümü dollarla yerləyirəm. Siz gəlin oturun, başında bir yerdə yerlərək. Siz də dollarla yerləyim. Gəlin oturun. Şərəfə. Şərəfə qızlar, şərəfə. Çeynə də ya da ud. Ölmüşdüm, həq, ölmüşdüm. Burası da getdi ya.
İkiniz de ben hayatı gelmeye inanırsınız kızlar. Reenkarnasyonu deyirsən, hə? Ay sizin savadlı kadınızam. O dəqiqə bilmir ki, aldığınız təhsil üzrə, ixtisas üzrə məcburiyyətdən işləmişsiniz. Dəli öyle bu məcburiyyətin verdiği bir şey. Mənim özüm üçünüz de vaxtı hayatı gəlirəm. Üçüncü reenkarnasyonu deyirəm. Birinci hayatımda kör dilənçiydim. Çok bir keşme keşte hayat yaşadım. Ahırda biraz o 300 Spartalı sattım. Ondan sonra bir balıca hayat yaşadım. O da böyle. İkinci hayatımda Brutus. Sen de mi Brutus? Sezar'ı mesela bıçakladık. Ben halifli yolda. Şeytan ben yolda çıkardım. Üçüncü hayatım budur. Bak asıl hayatım bu andı. Bu an elə bilen ben yaşayırım. Hep bir miri kaynak arıyordun. Sen de söylemedin. Bir yüfete kopamıyorsun. Kızlar. Sizden sualım var. Yeniden dünyaya gelseydiniz, yine bu işi seserdiniz yoksa seçmezdiniz? Sen söhbettin. Bundan danışıq da. Sen ne işin deyim o? Sen Surhay prosesinde iştirak edin. Özür istedim. Surhay da bezdir. Ne deyim ha buna? Surhay da ne deyim? Bırak Surhay'ın başında. Sen buralara girişsin. Biraz. Meyve yey, söhbət eləyək. Otelə gedək. Otelə gedək? Eğlenceli olacaq ha, meyve vaxtı. Durun, getdik otelə. Getdik. Yaşadacaq. Gel, gel, qadan alım sənin. Səni mən yaşadacam. Mən səni yaşadacam. Pazar anama göre Bakı'ya qayıtmalı oldum. Dübara kendi gidebilmedim. Dübara? Bu kadar ehtiraslı aile dramın içinde bir tane dübara sözü sana ilişti. Bir duyguluk olsundur. Ha, bakma da adıma böyle təsir edir de. Ya kızın bəxtinə bak. Ha, bu Surhay da bizdirdi. Bütün duyğumu öldürdü. Nuri, bak bu kızlar bayağıdan danışa danışa bizi o kadar ağladılar. Birazdan bunlar bizim anamızı ağladacaklar. Belki durağı yedek. Bir de gelin. Hanım, neyse biz bugün o değilik. Tövbe kilitlenmişik. Otelin pulunu vermişik. Al. Senin. Burada sen çok kaç değil yersin. Biz yedirik. Öferim sağ ol. Anam da ölüm ayağındadır. Çok pis hastadır. Tencil ameliyat olmalıdır. Ne kadar? İki cemin. İki cemin çözeceğim. Al sana. Şimdi. Edir, edir. Hem sağla sana. Anam, durgulanma, sağlanma, sağla, sağlanma. Bir, iki, üç, dört, beş, yedi, sekiz, dokuz, on. On tane, 1750, bir, iki, kırk maçtan bana boşdu, ha. Mirzem, sen gene yüreğim partladı, Mirzem. Sağ ol. Ne oldu, haymadın? Karan ağrıyor. Benim derdim lap böyüydü. Oğlum ne çabaktı velosiped isteyir. Ne olur oğlum oğluna benzer et alan. Hayş elim sen anne oğlum. Bir tane gör niye o su kalmış sen? Allah bilmirəm. Bilmirəm neçə gün işteyim, ne kadar işteyim ki onun arzusunu yerine getirim. Allah bilmir de görmürsən. Ben de Adem'e benzer et alan bilmirəm. İndi Adem evladı versin. Ne gene Allah bilmirsən ha? Bu kadar dolar var. Evet, evet, evet. Sağ ol, sağ ol, sağ ol. Neyse ben gideyim ne olur. Ara, alıram. Meyir, kana bəsləm, şey neyse, sefer içelim. Yerə, buyur, baharlısın adına. Buyur, buyur, al, al. Öpürəm özünüzdən muhat, uşağı öpərsən. Kommunal. Kommunal evin kommunalı yığılır.
yaklaşıp yatmalı olacak. Tamam. Bunlar evde tabururlar, yatsınlar. Siz evde yatırsınız. Sen de yani ne kadar ya? Kamlanız ne kadar? 300 manat. 300 manat. 600 kvadrat evin. Merhaba. Kızlara ne kadar pul yetti? 5-10 bin. 5-10 bini elə deyirsən ha, o aradakı fərqlə var, o 5-10 binin arasındakı fərqlə. Biz 6 ay, 7 ay dolanarıq. Hekayəsi ağrıtdı da məni. Bu ögəy ata söhbəti? Yox, özümüzün hekayəmiz də. Yəni, ölüb gedəcək də, dedim qo desinlər ki, qəşək qızları puzlat xəştirdi, əl açıq adamlar idi. Sən ayaq sürücüyə nə qədər verdin? 9.50 elədi, 10 manat verdim. Nə dağıdırsan pulu? Nə dağıdırsan bax pulu? Mənə başqa vaxt deyirsən, amma özün dağıdırsan, ay Miri. Mənə bax, burada şivənliyə eləmək. 5-10 min qızlara pul vermişsən, indi 50 qəpiyə görə söhbət edirsən. 50 qəpik deyil, sən 5 min dənə ayıq sürücüyə hərəsində 50 qəpikdən versən 5 min, 7 min dənə 7 min eləyir. Sən niyə dağıdırsan ki, ay qalda? Ay, atana, bizim maşınımız, adımız da belə yoxdur. Biz 5 min dənə ayıq sürücünün neynidir? Nə bax bunlara? Pul verib arasa gedəcək. Problemlə çıxmaq lazımdır. Üzümə dur bir, problemlə çıxmaq lazımdır. Boşu-boşuna adamın qanın qaraldı. Bir dənə şey edim, Bəlkə şey eləyək, at yarışına girək. İt boğuşduraq. Sən canın normal bir şeylərlə də it boğuşduran vaxtımızdır bizim. Neyini yapa? Ağılma bir dənə bir şey gəlir. Gəl, ən yaxşısı loteriya alaq. Loteriya? Allah dağılacaq, bunun üstünü belə tutsaqla dağıldı da dedim. Bu niyə bu qədər almışsan? Udandı bir dəndən də udursan, udandı yüz dəndən də udursan. Yoxdur, çox aldım ki, şansımızı artıraq da. Çox almışam ki, heçim olsa nəsə uda bilək. Bilas, deyirəm bunu yığaq cibimizə, xırda-xırda çıxartıqsa silək, baxaq. Götür silək, nə cibə yığırsan? Dağılmasın da. Nəsə istəyirəm, daha çox udasın. Bununla mənim həyatım çönəcək. Qayda. Sən də şansına söz çıxır. Mən də hələ şansına sözlər çıxır. Bu nə dəm? Belə şey yoxsan kişi. Bir dənəsi udmadı. Səndə qaldı, qalırsan bir dən yoxlayaq da. Yox, qalmadı, heç nə qalmadı. Bu boyda şeydə biri udmadı ya. Bəs biz neyiniyəcəyik ya? Eşi, sən Nuru, deyirəm bəlkə belə eləyək. Bu rentəkara maşını götürmüş ya. Aparaq o maşını əridək. Pulun üstünü zəldək. Ondan sonra da maşın üçün bir şey fikirləşədik də. Eləyin, canına qoyam darmadan. Baxdıqca baxdır, mən tikli bir şey fikirləş başın üstə də. Nə fikirləş, mən ağılma yələn odur da. Bəlkə belə eləyək, bir dənə dostum var, indiyə qədər ondan heç vaxt bir maat da istəməmişəm. Bəlkə gedək ondan istəyək pul. Umutu pul verər. Ayda, buna bax, sona ilə Surxay neçə dəfə zəng eləyib? Neçə dəfə? Nəyə lazımdır neçə dəfə? Aydan da məni yığıb da, ona öyrə soruşuram. Mənim nəyəmə lazım? Yəni, prosedəri bilmək istəyirəm ki, neçə dəfə yığıb? Mən deyim neçə dəfə yığıb, sən bir-iki dən artıq deyil. Lazım deyil də, Mir, yoluna bax. Sən nə ürək qara adamsan ha? Helə-belə bilmək istəyirəm də, sən neçə dəfə yığıb da? Nəyə lazım, yoluna bax da. 15 dəfə yığıb o. Aydan məni. Aydan 15 dəfə yığıb? Təsadüfdən sonra da mən 15 dəfə yığıb. Bu dəfə düz oldu.
Ha, 15 sabah. Ara bu ekranı ne bak karartmış ama ya sen rakamı görmedin mi? Ha 16 defa yığıb məni. Canımsın 16 defa yığıb məni. Ay 16 defa yığıb cevap vermemişim. Ay da sen 16 defa yığıb da. 16 defa. Yani, sonradan artık yığıb da. Ha bir tane artık yığıb ha. 16. Düzel dana, biraz düzel dana. Her şeyi de benden kavakta olmak istiyorsan. Ben niye burada? Biz yüzüge çeki düzen ver he. Ha 16 defa yıkıp da he. 16 defa yıkıp bak da 16 defa yıkıp. Tamam sen çempiyon oldun. Çok yıkıp da. Bütün problemler bir senle oldun. Bir tane sen he sen de he. Sonradan çok yıkıp. Stümatları mı açsan he sen? Bu ne daha başımıza geldi. Ha zibilden sıra zibile düşürük. Nurusan fikir versen. Ha şimdi bu maşını ne tercih edeceğiz biz? Görürsen bu ne kadar kıymet olur? Bir 100.000 zat olar. Ha 100.000 olar dey. Sağlam olsaydı şimdi aşı ve 100 de diyebilir, 150 de isteyebilir. Ne diyebilir ki? Zibile saldık da. Ha, sen bu tanışından elave 100.000 de isteyebilir borç. Ha, verer? Bile bilmiyorum da şimdi... Danışağa... Buralardadır, ne? Bundan soracak belki tanıyır. Budur. Salam aleyküm, Mehtun Bey. Salam aleyküm. Neredesin? Ne var? Sırkırsan biraz, Mas, ne olur. Ha, kurtar. Kopma. Ne var, ne yok, sağ mısınız? Sağ olun. Siz ne dersiniz, Mehtun Bey? Bak, sağ olun. Yaksız. Nuşucan, Nuşucan. Məftun müəllim, sizdən telefonda söhbət eləmişdi, pulla bağlı. Verə biləcəksiniz? Niyə vermirəm, əkşi? Pul sizin istəyiniz. Sən qadın. Mirinin atası bizə az yaxşılıq eləməyib ki. Bəli, bəli. Mirinin atası, Mirdən başqa hamı yaxşılıq eləyib. Şeydir, pulun hamısını verə bilirsiniz də, yəni? Dedim, verəcəm, qadın. Amma, amma hamısı qəpiydi, ha. Qəpiylə, 350.000-in hamısını qəpiylə verəcəksiniz? Ah, gedim verəcəm də. Məftun müəllim nə işlə məşğuldur? Məftun müəllimin bu ən girişli, çıxışlı metrolar yoxdur. Orada toçqası var. Elə bil ki, tütək çalır, dilənir. Dostuna da güvendiğin oğlu. Dur düş kabağıma. Gözet söylemem var. Gel atabar atak kabağıma düş. Gel şarjına bak. Mertim, alaka saklayacağım. Gel bir de düş bu tarafına. Mertim'e bak. Vırpıl sen ne işler? Çok sağ ol. Bu... Adamdakı ürəyə bax da, nə bax. Rəqəmi deməmişəm, indən pul deyim. Qoy, rəqəmi deyim də, nə? Ha, qadan alım rəqəmini, yenirsən. Nə vaxt oldu, verərsən. Pək, sən qadan, ay, belə adamın qadasını almayayım, kimin qadasını alım. Ver qadan. Amma yenə də məbləq bilinsin ki, sonra açot-çot. Pulun miqdarını, yenirsən, nə vaxt oldu, qaytararsan, rahat ol, narahat olma. Mən də deyirəm, niyə gəlim, rəd? Sana qoydum, ver qoyam buraya, qaqrasın. Ha, ver dala, ver. Ver ikinci quya boşaltacaq onu, ver. Ver dala, gəlsin maçını, ver. Ha, bu, bizi deyəsən düz başa düşmədi. Bu nə puldur, ha? Ha? Ha, bu... Ha, beynim daldağın... Nuru bu puldan niyə belə iyi gəlir? Bu nə işlə məşğuldur? Ha, iki tane maşın var, maşını kimi arendiyə verifdi. İndi onu dala qatarlar öz işlədir. Maşını? Sənin qurğuna, sən zəni gedək o dilənsidən alaq, yenə də biləm ki, qəpik də olsa təmizdir. Bu nədə, bu iyi bastı bura, iyi öldürdü mənə, sən zəndir gedək. Alaq, oradan boşaldır, kəbəri üstünə sırayacaq, kəbəri miri. Şamsı xeyr.
Hafta müəllim. Qəlpiklə bağlı. Biraz. Bayaq dedim verirəm, istəmədiniz. Daha dübarə niyə gəlmişsiniz? Dübarə? Dübarə yerdi, onu yerdi. Nə qarasın? Eşitsən, Nuru. Mən bu məftun müəllimi yaxşı tanıyıram. Bu nəyi var yebiçəndir. Gəl biz bunu aparaq restorana, oturaq bir dənə orada şey yebiçək. Mən onu alacağım. Dəki? Məftun bir feziya belə seydiniz bir o. Məftun müəllim bir sən necə ifa edir. Vəh, vəh, buna bak, buna bak. Şərəfə, şərəfə. Nə var? Bu deyəsən hazırdır ya. Halçı qalı bir. Rəhman da anamı kənddə tək qoyub Bakıya gəlməli oldum. Dübarə kəndə qayıtmadım. Bu sübut mu tanış yəri? Bu hekayə ardınıza eşitmişəm elə bir. Bugün nə baş görürüz, özüm də bilmirəm. Bayaqları qızlar da oteldə içib eyni teksti deyirdilər. Bugün hamı içir, ağzına yanan danışır. Hamı eyni şey danışır. Məsələn, qızlar danışanda təsir edirdi. Bu danışıcı bir işimə deyil. Deməli, o qoyma kirpi adama təsir edir. Surxa yığır. Ay, Miri, tez pul söhbətini aç. Çünki bu dəfə də cavab vermirsəm, Surxa yanlatır, mən boğacaq. Məftun müəllim, bunu vururuq sizin şərəfinizə. Siz çox böyük biznesmensiniz. Bəli. Gör, neçə dənə metronun ətrafında sizin toçqanız var. Biz də sizə ümidiyik. Bugün bizə pul verəcəksiniz, yoxsa yox? Yox. Yox? Yox. Yox, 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 Sən öl, Surxay bizi divara dırmaşdıracaq. Ürəyimə qara fikirlər gəlirik. Ha, bu nə işdə? Başımıza gəldi. Ha, bu restoran müdürünə bax. Biz orada neynə deyik ki? Gəldi bizdən 30 min pul aldı ki, qabqazaq sındırmış. 30 minli qabqazaq sındırdıq orada. Sən onu bizə Bildiyin pul ərtdi ya. Anan qoysun, Aymir. Cavan getdin sən. Qulağısı, mənim anam niyə ölsün, hə? Dilim gəlmir demək, amma elə sənin anan ölsün. Kimin anası olsun, hə? Kimin anası olsun? Sən mən deyirdin sənə, onda. Mən ümumi deyirəm. Hə, yaxşı, bitər gəl, mən bitər, anan söhbətdə, ayıbdır, hə? İşdirsən, Nuru. Bizim bir zeyorumuz qalıb. Vəssalam. Pərdən atırsan, ha? Ağlığı başqa, mən özümə hörmət eləyən oğlan. 50 dəfə elə vəziyyət düşün, mən o yola getməmişəm, ha? Belə şeyin üstə açılır, elə gələmə, ha, məni? Mən beynimə gizli fikirlər salma, ha? Eləməyəcəm mən, mən razı deyiləm. Nuru, sən nə içi xarab adammışsan, ha? Sən içində nələr varmış? Ha, mən başqa şey deyirəm, sən hara getdin, ha? Vay, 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 hələ nə olub, hələ bir görəyib. Bu işin axırı nə olacaq da? Sən gör, haradan hara getdin, hə? Hə, mən başqa şey deyirəm. Deyirəm ki, bəlkə bu yerdə qalan bu köpü qurucu, bu tazı yarışlarına qoyaq, 5-10 motordan pul qazanaq. Onda birinci tazı yarışlarını yoxlayaq. Birinci tazı yarışları. Hədəyə, birinci tazı yarışından başlayaq indi. Olar, olar. Sonra baxaq, görək, nə inirik. Gəl, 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 gəl. Vay, vay, ha. İtlərə belə baxıram, mən sana bir şey deyim. Sən öl, mən it olsaydım, hamısını keçərdim. Mən özdə şəxsiyyət durardım, bundan duruşu o deyil. Bak, kismətsizdən gəldi adam. Amma mən it tanıyanam. Baba, kənd uşağıyam, iyi mən? O 6 nömrəyə görürsən, pulu çağır qardaşı denən qoyaq 6 nömrəyə. O öcə çempion olacaq, o duruşuna bak, şəxsiyyət duruşu var. Sən ona it deyirsən, o 6 nömrə Tulay oxşuyur, o nə it de, ona güvəni pul qoymaq olar. Ya, mən zəkər 3 nömrəyə qoyaq. 3 nömrəm paxutqası odur, tam odur. Gəl mənə güvən, 6 nömrəyə qoyaq pulu. Uduzsaq, məni tapdala. Məni vur, şapılaqla. Mənə güvən,
Udursaqdan şapalaqlarım, taptalar, nə istəyirəm, mənə güvən. Qardaş, bir daha gətir, kupon gətir. Bir məni taptala xahiş eləyirəm, məni taptala. Pasiyaka baxalmışsın, qutarı mənə gəlib finişə sata bilmir, hə? Öldü, öldü, ana. Bir şey de ışınlanırsa da vurdu. Yaxşı da, yaxşı, qutar özümə gəl. Mən səni taptalayamıram, ya biz... Biz illərin dostuyuq, həm də ki... Öpəkəm, çox sağ ol. Həm də ki, onsuz da biz itirdiyimizi itirmişik, Nuru. Hacı, nə deyirsən onu, nə deyirsən onu elə? Qulaq az. Hani? Gəl, indi də mən deyənə qoyaq. Bax, o üçün ömrə var, ha. Məncə, o bizi qazandıracaq. 500 dolların hamısını qoyruq üçünəm bir ha. İnan da mənə. Mən sayınarım. Sən mənim qardaşımsan, canımsan. Amma tam sən midir? Udursaq, sən mənə heç dinəmən, amma mən səni taptalayacam, səni alt saldacam. Mən bir sərtəm biri. Yəni, olan olur ki, sən keçirəm. Qardaş, gətir, kuponlar gətir. Üç nömrəyə, sən deyirdin, sən deyirdin, 4 sayın adım olsun, sonra mənə şey olmuyor. 2 dənə kupon ver də qardaş, bu üç nömrəyə. Diş qabağı mənə sifət elə mənə yalanla. Ah, Nuru, mən səni taptalamadım, ha. Ha, sən mənə taptalamadın, amma Surxaya pas versən mənə, Surxay mənə taptalayacaq. Bir samadan pul getdi. Ha, eləyə qalsa, mənim tazım sənin tazından bəh qaçırdı. Prosta bilmədim necə oldu, pavarotda ayağı sürüşdü. Ayağı sürüşən itə pul qoyarlar, diplomatı qoyduq itən, ətən xətləsən. Surxay nə cavab verəcək? Diş qabağıma, əzilmə qabağımda yalanlar. Küçüklə, telefonu niyə cavab vermişsə, hə? Hə, niyə cavab vermiş telefona? Bu yox, hep bu. Bu? Özürüm deyirəm, mən ne deyirsən? Yox, axı, niyə mən sizə görə özümü təhlükə atıb qayıtmalıydım, hə? Niyə qayıtmalıydım? Ay, heyvanlar, o qədər pulu dağıtmışsınız, hə? Vicdanı baxdı, mənim xəbərim olmadı, bilmirəm, necə bir dumanlı idi mi, başım yetmişdi. Surxay müəllim, pul belə qəfil yoxa çıxdı. İnanın, o 51 milyon dənə qəfildən bir qəfil də qalmadı. Bax, inandırım sizi ki, o qəfilərin heç birinin xeyrini görmədi. Mən yalan deyirəmsə, bax, Nuru buradan sağ-salamat evindən satmasın. Yalnızca sizin dilinizdən 51 milyon ilan vursun. Mən nə edeyim bunlarla? Bura qədər yığılmışam sizin əlinizdən. Güllənə bu heyvanları. Güllənəm, xahiş edəm. Yalvarırız. Güllənəm, xahiş edəm. Sən bizə telefon nömrəni ver də mənə. Deyirsən, mənim nömrəmi, onu söyləsən. Deyirəm bəlkə, İbrahimin tatlı səsi kimi ölmədim, ifliz oldum, mesaj da yazıram. Nə deyirsən, mənə gözəl. Ürəyim bunların əlminin dadını yoxdur. Çabaş, çabaş. Qurban sizə Surxay müəllim, nə olar, xahiş edin. Götür mənim iki dən böyrəyimi satın. Bax, ciyərimin yarısını satın. Sizin belə işlərə əliniz girir də, nə olar, xahiş edin, satın. Raşotlaşaq, xahiş edin sizlə. Surxay müəllim, qadar alın, nə olar, başqadır. Götürün, mənim iki dənə böyrəyini edəm, ciyərini tam satın. Ümumiyyətlə, nə istəyirsiniz, onu aparır, satın. Raşot eləyək, qadar qalın, biz buradın. Məni niyə? Ala, sən kim verirdik, dövük? Ala, mən iki dənə yazacaq, ala. Ələ, gəlsin sənin gözlüvə. Ona et düşdü. O nədə? Məndən xəlvət loteriya saxlamışdı. Yox, onsuz da o qədər pozluq heç nə çıxmamışdı ki. Bir dənəsi cibimdə qalmışdı. Bura ver, görüm. Mən də anamı tək qoyub Bakıya qayıtmalı oldum. Bir də kəndə getmədim. Nuru,
Sen fikir versen bugün hamı eyni tekstil deyirəm. Bilmirəm bu içkidəndir, nədəndir. İçən elə anasından danışır. Surxan müəllim, deyirəm biz borcumuzu da qaytardıq. Yəni, borcumuz adımızda yoxdur. Mən ölüm. Bizi bir hamama partisi. Vay, vay. Hamam yerinə düşər. Hamam sürüşəsi yamam. Nəm paranoy, nəm. Borcunuzu qaytardınız. Amma mənim puluma xəyanət eləmişsiniz. Sizi hamama aparacam. Amma elə çimizdirəcəm ki, dübarə pul sözü yadınıza düşməyəcək. Dübarə? Dübarə. Bu aradan çıxdı. Nə bilim, qaç. Ortaya. Bura, bura, bura. Üzr istəyirəm. Açıq ürəyə əməliyyatına girən həkimlər sizsiz. Həkim demişdi, gəlməyəcəm. Yerimə həkimləri göndərəcəm. Həmin həkimlər sizsiz. Bizik? Məncə geriyə qayıtmağa yolumuz yoxdur. Bəli, bizik. Bəli. Havam çatmır, hə? Neyəcək, hə, biz? Nə bax, hə? O deyir, ürək əməliyyatı edəcək, hə? Mən ürəklə bağlı bildiyim bir dənə o sarı rəydə dərman var, hə? Odur. Ondan başqa işlə bilmirəm, axı mən. Bu neyindir, hə? Kəsmək üçün də, doktor. Kim kəsmək üçün? Əməliyyat eləmək üçün də, doktor. Hə, bu adam kəsmək mi deyir? Məncə. Mən adam kəsən oxşayıram. Nə bu tut? Nə oldu, doktor? Doktor biraz həyəcanlandı. Hələ üzünə soğurub gəldi indi. Həsir, nərə tapın. Qara qura işlər, çətin getdi işlər. Yoxuşlar, inişlər, suçlar, gerişlər. Düzü görgələ o yollar dəs, yalanlardan çıxaraq dəs. Keçmiş qara bərbat, nəs, gələcəkdən heç gəlmir səs. Nə edək bəs, kəs. Kəs, mənim yolum qaralıq, amma qorxum yox. Ürəyimdə sevgi var, amma duyğum yox. Həyat qumlar, şaşqınlar, vururudlar, vururudlar. Şəkir dumlar, hızlılar, özümüzü vura vura. Soyel Parfümün baş sponsorluğu, patronun xüsusi sponsorluğu ilə Qara Qura işlər bitdi.